Biz çoxdan görmədiyimiz dostları, qardaşları bu gün görürük. Həmişə bunu belə çağırıq olsun, belə günlərimiz olsun. Sağ ol, ilahi verməsi tez bir görüşdür. Sağ ol. Minarələr, xalın minarələr, əsrlər gidiyor, əsrlər gidilməz, gün var minarələr, minarə dəyən bu günə, min ili də min ilə dəyən bu günə, bizi yığın, yığışdıran, bizi cəm eləyən ağımızı, şuurumuzu, hücumuzu, bizim ağlarımızı, bizim davamızı, bizim idealımızı, bize mülkünden ayrıldan belə bir qurğunun qurulması günü münasibətilə və hər səsin güneydən, kuzeydən ürəyi bizi təhrif gələn insanların hamısının bu gününü təhrif edirəm. Mən Borçalıdan uzun bir xəstəlikdən bu günün eşqinə Allahdan ömür diliyim, Allahdan gün diliyim buraya gələn bir insanım ki, Allah mənə bir ömür verir. Borçalı cəmiyyətinin gedən bu günündə iştirak edir və ürək sözlərindir. Və mən inanıram ki, bu gün bizi böyük ideyalara atabilən bir gündür. Şüurda, təfəkkürdə, bütün əqidədə, amalda oyanmış bir kimi Gürcistan Azərbaycanlılarının, Gürcistan türklərinin həmrəli gününə həmriniz, həmriniz hoş gəlib səfalar gətirsiniz. Bu günümüz mübarək olsun. Bizə bağışlayan bu günümüz bizə təqdir edilən Borçalı cəmiyyətinə, onun rəhbərliyinə, Cəsrəcəm Məhəmmətliyə və onun cəmiyyətin amalına, ideyalına yıxan hər kəsi, hər kəsi təqdir edilən bu günün rəhbərliyinə və qarşı edilən himn çalmışsın. Dünya Azərbaycanlarının tənbəli bir bayramı gəlir. Bu bayram nəsibə
İrandan Seyid Məhəmməd, Əşər Porçalı, Kamilcani Məhəmməd, Sibirliniya Əsəndiya, Mahfiru Nəngiz, Amir Qavqalası iştirak edilər, hər birinizə təsəlam edib, hoş gəlmişsiniz. Dəyərli dostlar, 25 dekabr Gürcüstan Türklərinin həmrəylik günü olaraq hamınızı təmbəy olmaq çağırır. Düşünürük ki, Gürcüstan Türklərinin həmrəyliyi həm Gürcüstanın, həm Azərbaycanın, həm də bölgüdə Qafqazın təhlükəsizliyini təhdid etmək istəyən qüvvələrə dirənç olmaqla bölgədə insanların, mədəniyyətin, dillərin, dinlərin daha günəşli yaşamasına yalnız köfələr verir. Tədbirimizin əsas məqsədlərindən biri də milli mənəvi dəyərlərimizin daimi təbliği, birlik, ziyalılarımızın qiymətləndirilməsidir. İndi isə sözü hüquq mərasimi keçirilməsinin əsas təşəbbüskarı və təşkilatçısı, Borçalı İctimai Cəmiyyətinin sədri, hörmətli Zərin xanım Məmmətliyə verirəm. Həm də var olmaq haqqını qazanan vətəndaşdır.
Gürcistan bayrağı çıxdı başımız üzərində deyib, o yıllar Allahdırıq. Kamal Ağabey Məmbərova hər zaman xəyal elədiyimiz Avropa şəhəri olub Gürcistan bayrağı mən soydaşı olaraq aldıq. Burada bunu alışıyor. Və bizim mübarizə çətindir. Əhməd Manquliyə baxdığını eşitsiniz. Və bizim borcanlar ictimai siyasi fəaliyyətində çox ciddi artıqlar atar. Yeni texnologiyalar, modern texnologiyalar tətbiq edir. Və bizim qurulandıran Əhməd Manquliyev heyəti qurulandırıq, özü də gələcək Marqoz Bələdiyyəsini seçirəm. Haqq edən gözəl insanları qurulandırıq, onları alqışlayıram. Əhməd Manquliyev millət təşkilidir. Əhməd Manquliyev elin səsi alan bir kişidir. Amma təəssüf olsun ki, sağ qalışmanın planından o tərəfə keçmək olur. Deməli, o saxtıcağını da keçirməksin. Keçirmək təhkilsan. Biz dövlət olmaq istəyirik, el olmaq istəyirsə, o saxtıcağınlar çoxalacaq. Siz boy verirsən, güclənəcək, amma sizcə də o cəsarət olsun. O güc olsun ki, o saxtalıq variyyələrini keçəsin. Bizim Dünya Azərbaycanlıları Konfransı həmsəndi, doğrudan da milyonluqluq hərəkatından bu yararda öz sözü olan Sabir Safanı burada bağışlayıram ona. Yani şimdi, keçən il, orada olanlar əvvəlki, gelişək Azərbaycan siyasi siması sayıca Rabib Əliyev, Akademik Rabib Əliyev olmalı. Ve tabii ki, Güneydən, en böyle heyetle Dünya Azərbaycanlının İran'dan konaklarımız var. Birbirinden qiymətli, dəyərli müzakirələrimiz var. Çox böyük heyətdir. Hər biri də Qarabağ, Türk tarixini, mədəniyyətini, inanc sistemini tədqiq edən alimlərdir. Hələ Qalaxanı başqa olmaq şərtiyyə, o cümlədə Zeyd Məhəmməd başqa olmaq şərtiyyə, hər kəsi sağlayıram, böyük heyətdir. Var, orada siz vətəndir, o vətənə bura kimi gəlməyin. O dedə dedik, siz bilən ki, siz bir oyunda yaman səsi var. Həm də Ağalar Bayram elə bu hərəkətin içərisində səsi ilə milli mübarizəyə dəstək verən insanlardan biridir. Biz Borçalı Cəmiyyəti bu bariyerlərə baxmadan sizlərə görərək, bu zəngin ziyalı ordusuna görərək heçdən bir var yaratmaq və ya da təməzdən heç də olmayan şeyət bir təşkilat bulmaq, o təşkilatdan yol göstərmək, onun ideoloji hədəflərini göstərmək, gələcək 10 illik, 20 illik, 30 illik proqramlar hazırlayan bir ordudur, bir təşkilatdır. Bütün basınlara baxmayaraq, biz ayaq üstəyik, biz dikik, boy yoldaşlarımızı bilsin ki, biz dik duraraq önə gedəcəyik, dik duraraq vətəndaş olaraq üzərində düşən, toplum olaraq üzərində düşən, sivil toplum konuşuları üzərində düşən heyətləri eləcəyik. Və mən Türkiyə Böyükelçiliyinin təmsilçisi qurularım, onu rəhmə sağlayıram, təbii ki, bizə qürur verir və ki, verərsiz biz hər hansı bir təmin edilmələr. Türkiyədən böyüləcəyində inşallahın cavabı bizə dəstək edəcək. Deyərək, yox, biz sadəcə mənəvi borç olaraq Azərbaycan Türkçünün mənəvi borcu Türkiyənin bayrağı başımızın üzərində qalanmalıdır. Böyük böyük borcu düz eləmişik, hak eləmişik. Həm Türkiyənin dik olması, güclü olması, möhtəşəm olması Türk dünyasının, həm də İslam dünyasının gələcəyinə varlıq edir. Böyük savaşın içərisində Türkiyə biz başarılar deyirik, bu çətin imtahana çıxarsa yeni dünya üzərində bir səs gəlir. Nəqliyyə ilə bir səs gəlir, o Türk dəsi. O Türk dəsi ki, əlavələr bozulub, çox bozulub, onu yanmalıdır, onu düzəltməlidir, insan tərəzini düzəltməlidir və sizə başarılar deyirəm, sağ olun, bəy, kərəm ediniz, gəldiniz. Bizim sabah reyli konferansımız var. Bizim Türkiyədən çox dəyərli alimimiz, hocamız Əhməd Burak Bey Efendimiz burada profesör doktor, onu sağlayıram. Məhvəz eləmək üçün gəldik, bizə qatı üçün gəldik. Dürən havalarında bir anlaşılmaz olur, orada qalıb, üstərə bakıb, o zaman. Ama yeni efendimizdir burası deyib, özünüzündür. Üzür da varsa bizim hamımızdır, orada evli əhmətə sınırıq. Bizim böyük millət vəkilimiz, Ramiz Bəkirov, sağlayan sizin qardaşını. Dəvək eləmək üçün, sadəcə təlimdə keçdi ki, Ramiz Bəkirov, mən deyən Ramiz Bəkirovsa, o dəvəsi burada olur, keç olsun. Sən burasın. Mənim millət vəkilim, mən həmişə deyirəm,
Amma çox xırda duyğularla Fatih Qazan Qabalına qiymət verirəm. Amma mən onu mənim millət vəkilim deyirəm. Niyə görəm? Sabri Üstəm Xalı mandatsızdır. O bilirlər deyə qiymət. İlyas Qarov mandatsızdır. Amma Fatih orada bir sözdür. Orada bir böyük mücadilə var. O mücadiləyə bir eşit oldu mənim millət vəkilim. Həmçə də, bu oyuna, növrəsində ekranı sahibəyəm. O xırda duyğularınızla millət üçün qiymət edirsən. Efendiler, her zaman söylendi, Türk tarih yaratılma yazdı. Geyren gözünde doğduğunda bir tarihimizde eşitlerinde bağırsan ki Balkan Halkbahtan çıkıp ya Rusya'da gerek dünyasından çıkıp bizim tarihimizin temelleri. Ama biz 2009'dan başlayan bir yolcu hem tarih yaptı hem de yeşil sıfası tarih yaptı. Onun adı ya da olsa Orbar'da gelip buraya getirdi, diyen buraya getirdi. Cevabı Orbar'da. Orbar'da. Onun adı Orçalı Aslanları. O Orçalı Aslan günlercisi bu hemenlik gününüze bizim hediyemizi 900 senelik keşkiniz yolu ilme ilme İzmir ve bu Orçalı Aslan günkü günde elimizi var olması için, milletimizi var olması için, hemenliğiniz için Orçalı Cemiyetimiz sizlere hediye edin. Hafızın da hoş geldiniz. Hafızın da hoş geldiniz. Allah ülkemizin yurtlarımızda, Azerbaycan'da korusun. Bir sıra kusurlar var. Bizim tertip edeyim bir hal var. Ben yurtlarına gidebilirim yani. Onu bilin. Esasen insanlarımız. Daha doğrusu boyun var. Yasaklar var. Tanrılar var. Bir sıra bizim alimlerin müdahaleleri oldu. Alimlerimizin buraya gelmesini ben hemen zehniye engelliydi. Ama onların böyle yapmadı. Melek yapma başlılar. Biz sizin yanınızdaki söylediler. Her halimiz onları anladık. En zamanda bu anlaşılmaz bir kurumdan da Gürcistan adına olmalıdır. Gürcistan Azerbaycan Başkanlığı adına olmalıdır. Bayram Bayram. Bayram.
Təşəkkür edirəm. Mükafatınıza görə. Mən elə bilirəm ki, mükafat bizim gördüyümüz işləri görürdü. Mən də yüzlə buradalar. Sizə bir məsuliyyət qoyur ki, bundan sonra görəcəyimiz işlər də necə olmalıdır. Bir, hər bir millətin bir coğrafi ərazisi var, bir də mənəvi ərazisidir. Coğrafi ərazisi onun torpağı, mənəvi ərazisi onun dili. Heidegger çok büyük filozof dediğimizdesi. O diyor ki, dil insanın evidir. Dil insanın evidir ama ben öyle derim ki, dil ana dili şairin vetenler de vetenler, şairin vetenler de onun dilidir. Bizi birbirimize bağlayan en büyük zikirler hemen o dil, dinimiz, dilimiz ve onun üstünde bunca bize gelmiş atan ehlak, meneliyat, ve bu sıradan olan mənəvi əxlaq keyfiyyətlər. Füzulinin bir şeiri var, deyir ki, o şeirin misası var, deyir ki, aldanmak şahit söz əlbəttə yalandır. O bir tayyidik sözdə, ama çok təəssüf ki, o sözümüzdə de bir başa amiyanlar çok olur, bir başa qabiyyılar və elə bir bölgə şahit sözdən şey yalan olur. Şahit sözdə əslində tayyidik yalan ola bilər, ama bütün hallarda bir şahit olmalı, şahit olur. Mənə yadıma gəlir ki, 87-ci ildə mən Basıla televiziyasından birisi kimi olmuşdu. Orada mən demişdim ki, heç bir şairin sözünə əgər yalan deyirsə, əgər deyirsə, əminəsində deyirsə, heç bir bərak yoxdur. Çünki heç bir rejimə, hətta faşizm rejimlə şairin yazısının əlindən bir haqqa ala bilməz. O haqq yazma haqqdır. Əgər yalan yazmaq lazımsa, yazma. Nə yazmışsa, ona cavab versin. Biz öyle deyir ki, kimlə miqdar olsa, əhmir eylər, o miqdar söz. Nədəmə ki, bu mükafat yəndirinə zəkə çıxmasın, həm də bizim hikmətində durduğumuz o sözə, ana dilimizdə yazdığımız, etdiyimiz o sözə. Mən buna bak, bir şey demək istəyirəm, elə bilən o şeydə demişəm istədiklərimi, o şeydə dedik ki, o şeydə. Elə Füzulinin 10 sahasını başlayan ki, kimlə miqdar olsa, əhlin deyilər, o miqdar söz. Daş gələk bezməsin öz əkliyindən. Bayrış da bezməsin öz əkliyindən. Tanrı özü yazdır yazılanları, hap ozmanı istəsən, bir feyli yoxdur. Demə balıq deyil suyanları, sevinç onların zəhəri yoxdur. Hamı söz çağırır sözün içindən, şair öz sözündən bezməsin gəlir. Demə göz dünyanı görmək üçün, çor öz gözündən bezməsin gəlir. Bu köhnə sözlərə kimdir o gülən? Hamı təzə sözün adam babası, Allah bu dünyadan bezmir səhərə, bəndə niyə bezsin adamın babası? Daha dinləyəm, bir söz almayım, nə təzə dərdim var, nə təzə sözüm, demə yaşamağa həvəs qalmayım, mənim ölməyə də yoxdur həvəsim. Çoxlar əyəmdir, yemdir sözümü, nə sarun kimi söz eləməkdən, buradan yanıyırsan, oradan süzülür, əl çək bu dünyanı təzələməkdən. Bu köhnə dünya, elə beləcə, gördüyün kimidir, özgə cür deyil, hamı öz ömrünü alır, beləcək, hamı alır, deyilədir, kim razı deyil. Ana sevgisinə, ata gücünə, havayı aldığın ömrü baha sat. Aldanma heç kimə, satma heç kimə. Satsan öz ömrünü sən Allah sat. Ama Allah'a da satma sözünü. Demə ki, satdığın varaqda sözdür. Allah ne zaman öz özünü? Allah'ın canı yok, Allah da sözdür. Ne çoktur git gezip ucuz söz satan, nə çoxlu yedirən ayağa sözü, sən özün taprana taprana atan, necə çatdırmışsan Allah sözü, Allah dünyaya barışdırmışsan, qıraqda gəzməsin gözün Allah'dır, dünyanı Allah'la görüşdürmüşsən, Allah'ın bulsan sözün Allah'dır. Bir cemilik
mən burada su qeydiyyətini istəyirəm. Və Rəsullarının ənləsi, rəis Rəsulları Qayşir Rəkan. Növbəti mükafat sahibimiz idman sahəsində əldə etdiyi uğurlara görə Borçalı İctimai Cəmiyyətinin Akademik Zahid Xəlilov partiyasına təsis etdiyi Türkiyə Xidmət mükafatına layiq görülür. Hörmətli Zabit Səmədov. Müəyyən səbəblərə görə Zabit Səmədov öz iştirakı ilə bilinir, Atatürk Varis müəllimi dəvət edir. Thank you.
hörmətli Məmmədova Kəmalə. Təqdim edir Səlihan Məmmədov. Haşam zəyər olsun, hərinizi salamlayıram. Və mən həmişə demişəm ki, o uşağın qara şövbü bir bədən bir can kimidir. Tarixə baxıb doğulsun desək, bütün Azərbaycan kimidir. Azərbaycanımız var olsun, qoşalımız var olsun, birliyimiz, bərabərimiz bozulmasın, Allah aramızı şeytən salmasın. Biz bütün Azərbaycanımızı, qədim Azərbaycan qəlbimizdə, ruhumuzda, gönlümüzdə, mahnımızda, şiirimizdə, avazımızda birləşdirməliyik. Ondan sonra inşallah əməlimizə birləşdirək inşallah və o bu qoşalını, Azərbaycanı birləşdirməyə çalışan başa Salman başa olmaqla və bütün bu qoşalımızın ziyalı işlərinə, ziyalı insanlarda eşq olsun, uğur arzuyuram və mənə verdiyi dəyərdə görə təşəkkür edirəm. Çox sağ olun. Thank you.
selamlarını getirdim. Borçalı ülkelerini iki sene önce tanıdım. Sevgili Atilla, Hakan kardeşim ve Muzaffer Başkanımız, Muharrem Başkanımız bir defa o zamanlar borçluya gitmişti. Ve maalesef orada tamamlanmayan bir etkinlikle karşı karşıya kaldık. Ama borçalı ülkelerinin o vakur duruşunu, o gayretli duruşlarını ve kendilerini ezdirmeyen direnişli konuşlarını ve gerçekten o zamanlar hayretle sevmiştim. Sonra da Zeynep Hamiye'yle tutmuştuk. Ve borçlarını bizim bir parçamız değil, bizden biri olmak üzere o bölgelerde bizleri temsil ettiğini görmekten her zaman mağdurdu. Birimiz hepimiz, hepimiz birimiz için borçlu için yapılacak her bir hizmet varsa kaçan namerttir. Hepinize saygıyla selamlar. Borçalıdan ve başkanlar olsan da her zaman
yardımları, birerli bir yardımdı. Borçalı hissedilik, onları koruyan hikayeye de teşekkür ederim. Allah sizler görsün. Sağ olun. Çok özür dileyerek Serha Bey Karasalı'na bir kitabı da bana hediye etmek istiyorum. Türkiye'nin ve dünyanın her tarafında borçlu tümlerinin ağırlığını hissettiren, borçlu tümlerinin
bulunan Türkiye ve Türk dünyasına seslerini ulaştığını gördük biz. Buna dolayı da çok mutluyuz. Az önce İmret Ömer Bey dedi ki biz bu oraya gittik, oradaki Erek Bayramı'nı birlikte işçi edecektik ama onu yarım bıraktılar, biz o bayramı yaşayamadık. Ben inanıyorum ki bundan sonraki dönemlerde belki de Yusuf Sen'le birlikte, Ömer Bey'le birlikte, kıymetli hocalarımızla birlikte tekrar Gürcistan'da o bayramları yapma fırsatı olacak. Buna biraz sanmıyorum. Çünkü eğer Borçalı Türkler için çok önemlidir, anlamlıdır. O bayram, evet, sadece o bayramın Borçalı Türkler'in dünyaya sesidir. O ses kesilmeyecek, o bilgileri bozulmayacak, tekrar varılacak ona inanıyorum. Buna dolayı da inşallah önümüzdeki dönemde yasak olan Azerbaycan sınırlarında Karahan dediğimiz girme sesi verilmezse Muhammed Bey'in eline vererek o Borçalı Türkler bayramını yapacağız. Buna inancım vardır. Bu yönden diyorum ki biz ne kadar ara ara zaman zaman ayaklarımızdan tutup aşağıya çekseler o Borçalı Türkler'in birliğine rahatsızlık da duysalar ama bu birliği bozmaya, dağıtmaya, bu birliğinin devamını mahvetmek kimsenin hakkı olmayacak, güzel olmayacak. Buna ne yaşadığınız vardır. Hepinizi saygıyla, sevgiyle selamlıyorum. Hayırlı akşamlar diliyorum. Tekrar hoş geldiniz, sevgiler veririz. Gel içeri girelim. Böyle telkin atalım. Sol noktanın iş bak. Bugün tedbirimizden 3 kağıdı bir insanlar için şartlık etmesini sevip bizim geleceğine doğru kalacağız. Belediğine verdiği hislerini aşçıya verdik. Aşçı havası imanıyla verdiği hislerini aşçı, aşçı her meydan, cemayin bir, nargile, güneyli aşçılıklar, cebrail ve büyük hava buyursun. Tebrik ederim. Allah Teala can sağlığı versin. Boşlukla gelsin yüzümüze gelen aylarımız, günlerimiz, günlerimiz.
indirir, Məhəmmədə tabi olan Qurana baş indirir. Özü birdir, adı indir, Məhdəhu və la şərik, əhl-i mümin görə bilməz, Qurana baş indirir. Ölməyincə bu sevdadan çətin dönəm, oysunan həqiqətdən dərs almışam, həqiqətdən söz dönəm. Şahilərdən sayəsində, el içində ümmanın dəryaların qaydasını Qurana baş indirir. Dostluğum. Sizin mübariz
tətlət deyil, qəhrəman və çox alim olan bir cəmiyyəti mən ürəkdə təbrik edirəm. Buradakı Türk dünyasının qarmaqlarını öz adından təbrik edirəm. Sən sağlamı edirəm. Sağ ol. Çok teşekkür ediyorum. Bu akşam burada birlikte olduğum için çok mutluyum. Bizde öz güzel bir söz var. Bizde derken aslında ilk Azerbaycan'da da karanlıklardan şikayet etmek yerine bir sıra yapmak, bir kibrit yapmak gerekir. Biz Türk dünyasındaki eksiklikleri, şikayet ettiğimiz konuları bir karanlık olarak görürsek karanlıkları gidermek ve buraları aydınlatmak gerekir. Bu an Borçalı Cemiyeti'nin yaktığı ışıktan dolayı, verdikleri mücadeleden dolayı huzurlarınızda kutluyorum ve örnek olmasını diliyorum. Bu güzel plaketi layık gördükleri, uygun gördükleri için de değerli yöneticilere çok teşekkür ediyorum. Afiyet olsun. Bu yaşlarım
mühendisi bu mərasimi təbrikləri edir. Hədəfim o qədər ağır qazıdır, gələk qazıdır bu mühendisi vəziyyətlər. Mən ürəkdən mən təşəkkür edirəm, təddarlıq edirəm, Zərifan bəyəm. Mən də Zərifan bəyəm, özümüzün aşina bir insansı. Özümüzün dərlər var idi, dəsini görürüm, ziyaret edirəm, yaxudan. Mən İran Türklərinin dizində Zərifanın bir övrədi və ehtiram və əzişi vardır. Mən çox təşəkkür və qədamın edirəm. Sizin Sizə
Thank you.
və inşallah ki, burada olan aşiqiyyət və yaşayan millətdən sabahların görüşümüzə, qulumuza bir zəhmətlə biləcəyiz. Sağ olasın.
Yüngül baba mənli deyil.
mələyim, öz xəttim var, öz lələyim, öz kəfənim, öz bələyim. Haram yuva mənlik deyil. Davam nə can davasıdır, nə də yorğan davasıdır. Ay Rafiq müəllim, Azərbaycan davasıdır, ayrı dava mənlik deyil. Mənlik deyil, mənlik deyil. Qəlbində pöhrələnib hər gün boyatan şeiri. Gecə şirin yuxudan məni oyadan şeiri. Ürəyimin qəzəbi, sevinci, qəmi şeiri. Bütün yaralarımın bircə məlhəmi şeiri. Alırım nəfəs kimi mənim də sən həmişə. Bircə gedib gəlir həm evə, həm də işə. Mən səni gəzdirirəm qəlbimdə qürur ilə. Mən sənin ucubatından bəzən üzgöz alıram neçə redaktor ilə. İftiharın, ilhamın, varlığın, həyatımsan. Yalnız evim deyilsən, bütün kainatımsan. Gözümdə yıldırımsan, ürəyimdə cür dəniz. Bəlkə atadan əziz, bəlkə anadan əziz. Elə sənsən həyatda, sənsən elə həyatda. Mənə ata desələr, bil ki, sənsən əvladım. Mən sənin ucbatından yaxşı övlad olmadım. Sən mənim qaynar, oddu, dəli dolu şeyimsən. Mənə köksümün qəfəsində bələngimsən, şirimsən. Mənə şeirim gələydi, mənə qəlbim gələydi. Şeirim mənim qəlbimdə 5 milyardlı ürəydi. Misri qılınca dönsün, ilhamım təbim mənim. Yaşasın cəsur şeirim, yaşasın qəlbim mənim. Nədir mənim istəyim? Soruşuram, nədir mənim istəyim? 50 milyonluq salon, bir istəkan təmiz su. Qoy xitabət, bir xitabət kürsüsü. Qoy şeirimin gür səsi, uzaqərində dalga-dalga yayılsın, yerdə göydə varmısın. Kürsülərə sığmayan cəsur şeirim, ər şeirim. Təpədən dırnağa can silahlı əsgər şeirim. Mən sənin qüdrətinlə, sənin söz məçətinlə bir düşmən bayrağını torpağa saldıraram. Sənin qüdrətinlə mən, inanmırsınız, Dərbətdən Təbrizəcəm, hələ bütün Azərbaycanı ayağa qaldıraram. Ayağa qaldıraram, ayağa qaldıraram. Həyatımı verirəm bircə sənin yolunda, sənin özünü isə bu vətənin yolunda. Ürəyimin aynası, qəlbimin amalısa. Mən öləndən sonra da məni yaşatmalısın. Mənim şeirin misalı, qurbanı olduğum Azərbaycan alqışlar. Şeirimin davamıdır salondakı alqışlar, alqışlar. Xəyalınızda Başarılan Türkiye'ye, Güney Azərbaycanlar ve Türkanlar, başka adalar, adalarlar, değerli tüm konuların birilerinden tercih edin. Bir gün, bir de Gürcülerin bir tercümesi vardı. Leyla Yarası. Siyerliğine de bu müzik görmen tartışı ağabeyimizin bir kitabını okumuştuk. Bir Anadolu'ya sarışırlar. Çok mümkün bir belirler demişti. Ziyemediler. Anadolu'ya düşler o zaman gelmiş sonra Borsalı'ya biraz da geç gelmiş olan. O da dedi ki zaten devrem sen Leyla sen dedi biraz yanım öz kurulu geldi. Hep sen de seni söhbetler ama sen de söhbetler düz Anadolu'ya Türkler 10-13 yüzyıl ellerinde sonra var. Ama Borçal'da Türkler yine 3 gün yaşıyor. Düz diğer dünyanın birinden çıkandı. Borçal'ı Türkler'in Kafkas'ta çok kadim ve çok şerefli bir tarih var. Bugün Borçalı'nın adını yaşayan ona hizmet edeceği bütün kurumlara bizim son derece büyük saygımız var da onları korumalıyız. Dünya Azərbaycanlar Kongresi'nin bir
İdare Yönetim Kurulu Büyüklüsü olarak Zerrifan Beyefendi, ama emin ki bu kongresler de daha önce Borçalı Devleti'nin bir geldiği yeri olarak bu sayede çok büyük şeyler gördü. Eylem bayramları eskiden belirleyici borçlanma hayatında yeni bir övrüldü. Eskiden hiçbir belki siyasi, hiçbir Gürcistan için hiçbir hareket etmeyen, eksine Gürcistan'ın demokrati olmasını gençlendiren bir bayramdı. Bugün Azerbaycan, Gürcistan, Türkiye strateji taraftaşlığa imzaladılar. Birbirini her tarafından müdafi edildi. Bir haftaki bizim aramızda strateji dostluğu var. O zaman bir evlat bayramının çeşitmesi gerek insansız geçti soru yaratmıyor. Ders üçüncü kuvvetler borçlanma cemiyetinin evlat bayramına verilen ailesiyle öğretmen ve tüm zevkler Gürcistan'a gelip onun da Gürcistan demokrasisinin belki taşı izahını verseler şüphe yaratmıyor. Gerek onlar bu arada düşünsünler. Her neyse sözü uzatmadan ben bugün bu bayramı belirten temsil ediyorum. Borçalı Türklerinin Ermenliği Bayramı'nda size dünya hatırlayacaklarının Ermenliği Bayramı'nın bir parçasıdır, bir kolunun bir kanalıdır. Zerrifan Bey bu bayramda hem şevreden çalıştı. Ben onu her zaman Dünya Hatırlayacaklar Kongresi'nde işitler. Bir belediyeci savaş aramış gibi, bir ruh aramış gibi, bir iş aramış gibi, yani hem de bir iş aramış gibi, dışarısı oğlu var ama bütün yüzünü bu sayesinde nere görmüşler. Ona göre çok sevdiği borçlar olan benim ziyanlı dostlarım, kardeşlerim, onu beyler ve serbestlik güneyler doğrularda müdafiye etsinler. Borçlar da çok, Azerbaycan'da bir yer var, Dünya Azerbaycanlar Kongresi yaranı, biraz iş görüntü 5 lira alternatif yaratmaya çağırıyor. Her nasıl bir cemiyetimiz, her nasıl yerler gibi ona teyidin demeli yalancı dergiler alternatif yaratmalar. Bu nedir? Bu bir büyük bir felaketti. Bu felaketti gösterdiğinde bizim aşamak için, görmek için, iş görmek için, iş görmek için yollarımızı kapatmak için. Ona göre sen bu kadar ben yüz arzuluyorum, ölmezliği arzuluyorum. Bu yolda devam arzuluyorum ve borçlar cennetinin bugün çıkan toplaşan yüzlerini de ürünün tercih edilen cümle gelişsin borçlar da herhalde bu yolu devam edilir. Kırşahlı kanallardan bütün dostlarımızda ürünün tercih edilen çok utandım biraz da gözüm bazı yermiş ama 97'de onu Türkiye okumağa biz göndermiştik. Ay doğrusu oldu. Yaptıkçası böyle ona alışıya Türkiye'nin bir nömerini gözlemiştik. Gerçekten biz onu göndermiştik okumağa. Sonra ben de ettim onun yanına Meli Bağcı'ya verdi. Gözümü indişti, geçer yer geçmişinden. Yaptıkçası gözümü o kadar güzel Bağcı'ya dedi ki Meli yaptıkçası ben onu tanımam. Çünkü o bak gözüm değerli. Mahmut Bey'de temsilcilerim, Mehmet Kirebeniz, Mehmet Bey'in temeli yıldızı gördüm orada köprü dostlarımız, Mehmet Bey'in, Mehmet Kuran'ın arasında bir dersi doğruşu. Çok dostlar var, hamısın adı Sefri Eskender, Sefri'nin canını yoktu. Ona göre de sağlamlıyım, ben de çok sağ olsun. Kendimden sevgili Murat'ı, böyle görüşürüz. Ben de bir şey okuyayım bu dersten. Bizim Gürcistan kazandı, biz kazandık üstelik. Ama arada böyle sorunlar varsa, evet her şey yerinden yapmışım. Ben niye azaldım? Niye Muğam'ın her farkında beğenmedim? Niye bayramlara güvenendiler? Tarih bizse ağrı çaldı. Gözüm yeten yerde sözüm uzandı. Hele de terbiyeli kumandı dağlar, hele de kurduğum bir gözü anlar.
Tərdiyi usulunda bir ağaç. Mən gəlmişəm, mən tərdiyəm burada. Hər isə bir açı günah. Hə, o bir nur, hə. Ürəyi kəmişla, kəmə yaylaq çəkir. Yox, yox, ha, yox, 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 Zaman göz yaşımız gibi düşen Karabağ'a at oynadısa, benden azaldı gelmeyle. Sence bedesine değerini masa, dilsizler mecliste söz ağasına. Gezide kitaba sıkmışsa yalan, eyni gözler ise satanla falan, gelemiş beynin yerinden baka, halalık oğurlar ağrını ağrına baka. Çörək peşindəsə milli qəhrəman, eldən dilərkinsə yurduna canan, evsizin körlü yıxanlar zəncir, erməni qarnından çıxanlar zəncir, xalqın gözlərində bir əyaz pərdə, dost kimdir, düşmən kim, bir bilmələ, ötən tariflərdən dəst almadısa, məndən azalıb gəlmələ. Düzə quyu qazan, Əyilik azar, yenə din əzəli, gerilik azar. Ruhunda ocaqlar qarama azar, qaçqın malını qarama azar. Eydən danışanlar elini bilməz, bildən danışanlar dilini bilməz. Ət dəftərlik, ox dəftərlik, yer dəyişik, aslına cəsarət öyrədilmişik. Qur ilə qur olan gözəllər azar. Dövlətdən çalınan özəllər azar, İtədən bitər qurlar atırsa, Qaş dövdür, can çəkib ölməmişələr, Cəbbara bağlısan, savaş istəyiriz, Məndən azadı gəlməmişələr. İştah, o iştah hücumunda tarihin sonu, Qızıq sevgilərdə yüz təsir olur, Bir gün ökür olur əlinizi, Halal işlərin soğuk hatirəsi, Şəxsin övladını orduya səslər, varlıq bu gül bacasın, bacasın farizə bəslər. Qanun yansı tıxırsa, haq sorusunu, başda mühid tutsa, su borusunu, dünənki nihiliz, bugün nihilizsə, dünənki ateiz, bugün mollasa, qəbilə davası, qohum davası, aləmin davası, nuhun davası, Hələ təsəllimiz qırılsa, boğsa, başının yanında tərbizim yoxsa, başının yanında borçan yoxsa, qoğuşan qardaşlar aran üstündə dərdini sürəkləş, bölmürük hələ. Hələ də yurdumuz paran parçasa, mənliyəm azadlıq gəlməyib hələ. Azadlıq su üçün hər belə baxan, azadlıq hamıya bir gözlə baxan, günəş qoyanan, Baharla gələr, lümətdən əylik sözü silər, Qarandı, qalandı, quldu, başqəsən, Bir günə silib gedər vətdən, Əvvəl öz dəfsindən azad olasan, Pərvaz bağlara qalır olasan. Sonra bu dünyanın hədələrindən, Dəyişdən bir gecik dələrindən, Sonra Obama'dan, sonra Putin'dən, Böyük dövlətlərin söz sabitindən, Qəlbin qəzəbindən, şərbin şərbindən, dən gəzən siyasət süzələrindən, Paharın qıraval siyasətindən, yinaqaq, haç qapmaq bəharətindən, bir yolu qoqarsan bu gen dünyada, yoxsa taleyimiz gülülüb ələr, ələ davam edir səli görüşü, mənliyəm azadlıq gəlbindən. İki yıl önce çok minnettarım. Bu
kəriyyət bu ödümü mənə də vermişdi və mən ödümlərim içərisində ən qiymətli ödümlərdən biri sayıram. Ona görə ki, borcalı kəriyyəti körpü sağlandır, divarçıdan deyil. O körpüyə bağlı, Türkiyə uzanan körpü, İran'a uzanan körpü, Gürcistan'a uzanan körpü, vesaire vesaire. Ama o da deyim ki, ben körpü salmak o kadar da asan değil. Asan bir şey asan. Ve ben bu ödü ona göre, ikinci ona göre kıymetli dikmenim için, bu ödünün adı Azerbaycan elminin ve elmin dili de riyaziyattı. Azerbaycan riyaziyatının piyaneri olur. Onun esasını koyanlardan biri ve belki de birincisi Zahid Kaydılov. Benim çok sevimli müəllimimin adıyla bağlıdır. O torbaqdan ki, o ev obadan ki bugün bu boyda nəhəng dünya boyda ayrıb çıxıbdı. O torbağa eşq olsun. Bir de bir haşiyə çıxmaz deyə. Bizim gözəl şairimiz Zərif Xan torbağa uğurla dolsun. Bir mühmənə dedi ki, Xudu müəllim dedi ki, Xudu Məhmədov. Bizim kəndilər məhzili doğrusu bir azda bir 500 metr aralıda da bir borçalı deyilir. Borçalı. Xudu müəllim də həmişə dərinliklərə gedən adam idi. Fikrə. Deyir ki, ay Zərif xan, bəlkə də bu borçalı da eyni şeydir. Sonra Zərif xan deyilməni öyrəndi ki, bu eyni şeydir. Allah ona rəhmət eləsin. Onsuz da bu körpü elə körpüdür ki, bütün Azərbaycanı birləşdirən bir körpüdür. Sizə böyük uğurlar arz edirəm. Sizin qarşınıza qoyduğunuz məqsəd çox böyükdür və bu yolda başqəsək olsa da və dinlədir sizi. O iradə ki var, o bütün o cılırları açıb gizirir. Bu yolda həmişə işin arzuluyoruz. Sağ olun. Sevit yarpağı dək. Sevit yarpağı dək.
saralmak istəyirəm, çinar yapmaq istəyirəm, qızarmaq istəyirəm, qızarmaq istəyirəm ki, dünyanın ən böyük şəhidləri qızara-qızara şəhid olun, sarala-sarala yox, xoşbaxt olun. Böyle bir emisyen siyasi bayrağı kazanması insanları
Alev Yakovun dönemində Aydar Əmir Yadasının rəhbəriyimizə o gücdən istifadə edilmək. Rəhərəm Yılmaz dağda çoxu inkişafı üçün gələkin bir qeyrət qoyub oraya. Bilir ki, dağ risaliyyə çoxu oynamaq kəndindir, o kəndinliyə əl qoyur. Para işi zaman verir, qədəkarı edir, təmanda güldür. Onda da həmin söyləyir ki, elə eyni taliyyələ qaldırır. Dəhləri də olur. Ama bu yaxınlarda Barspor Ziraət Kulosunda 81 finala qədər gəldi. Güclü komandalar qalsa qaldı. Həm də günlərin birində Gənclər Birliği Ankara'da oynayanda bunu optimalı uniformasıyla meydana çıxdı. Yəni borcalıya dəstəkdir. Borcalı gücünə dəstəkdir. Borcalının var olmasına möhürdür. O həm də borcalı cəmiyyətin işidir. Həm də Məhərrəm bəy bizim borcalının Türkiyə Cumhuriyyətində təmsilçisidir. Bizim də borcalı cəmiyyəti bu qiymətləri nəzərə alaraq borcalı cəmiyyətinin TUBOK-u təhsil edib. Həmən TUBOK-u sizin icazənizlə Tars 36 sporun başarılarına görə Məhərrəm bəyə təqdim edib. Karspor, Kars 36, Ankara'da bütün dünyaya haykırdı ki borçalı uludur ve bütün dünya tanımadı onu. Ona göre tabii ki elbise gördüğümüz kupa 4 yıldır efekt çektiğimiz yokluklar içerisinde var etmeye çalıştığımız hem o şehrimizin yaşadığımız o şehrimizin çocuklarımızı alıştırmak hem de bizim tarzı zümreler dediğimiz işte bazen söylenir Azeri, Terekeme, Yerli, Kürdü siyasi düşüncelerin hemen hemen hepsinin olduğu bir ilde yaşıyoruz. Onun için siyasiler ayrıştırabiliyor, zümreler ayrıştırabiliyor ama spor kardeşliği bir arada yaşamayı, bir arada mutlu olmayı, onları bir araya getirmenin en önemli bir unsurudur spor. Onu önemsediğimizden dolayı o şehirde kardeşlik yaşasın diye sporu destekledik. Ve daha önemlisi karşımızı buraya göç edip Borçalı'dan Ağbaba'ya göç edip oralara giden o karşıdaki size göz kardeşlerinizin de ismini dünyaya, Türkiye'ye duymak alakalı önemli bir süreçti. Tabii ki amatör bir kulübün de tarihte bu iki yüz yaşanmış. İki kere birincisi Türkiye'de de biz daha sporların ikincisi yaşadık. Yani dünyada bu iki sefer olmuş. Amatör bir kulübün ikincilik, üçüncülik, veterinerlik ve bahsettiğimiz gibi kulüp 16'sıyla eşleştiğimiz o gençler birliğiyle oynamak, onlarla maç yapmak önemli bir şeydi. Şimdi orada bir şey gördüm ben. Gençler birliğiyle son maçımız. Karşıda 2-1 yenilmişiz. Tekrar Ankara'da oynarken 2-1 yenilip ve yenilmemeyle alakalı bir durum vardı. Bu maçı dünya izliyordu, Türkiye izliyordu. Hatta Türkiye'nin televizyonlarında işte Azerbaycan'da, Kürdistan'da, diğer Türkçü Cumhuriyetlerde de izleyenler olduğunu bildiğim için dedi bu bir şans. Eğer ben borçalı Türk'üyse de o topraklara, oraların bir defa borcum varsa bizim o göğüs formasının reklam değeri 300 bin TL değerindeydi. Biz dedik bize reklam değeri önemli değil. Borçalı Türk'ünün ismini dünyaya duyurmak için elimize bir fırsat geçmiş. Bunu iyi değerlendirmemiz lazım. O zaman bir karar aldık. Bunu borçlanma formasıyla o zamanaya çıktık. Ne oldu? Elimizdeki güçleri değerlendirmek, o fırsatları değerlendirmek için ne varsa onları yapmaya çalışıyoruz. Çünkü sözümüz var. Millet uğruna, borçlanıya ve Türk milletine hizmet etmek adına gücümüz elimizden ne geliyorsa onları yapmakla alakalı sözümüz var. Boynumuz kıldan ince, biz elimize gelen yapmaya da devam edeceğiz.
süreç. Bu için de çok teşekkür ediyorum. Biz o kupayı kaybetmiş olabiliriz ama bugün kupayı ödüme almış olduk. Teşekkür ederim.